Salam dostlar, bugün sizlerle birlikte Minecraft'ta Komblo ile alınabilen blokları Komblo alınabilen blokları test edəcək. Video keçmədən öncə aşağıdan like atıp abone olmağı unutmayın. Artık güzel aboneye satmışıq. Hamısı da sizin sayenizdə. Sizə çox təşəkkür edirəm. Videomuza ilk bloğumuz komut bloğudur. Komut bloğu ile müxtəlif komutlar yazaraq qəribə şeylər edə bilərsiniz. Məsələn, komut yazaraq bir yer ışınlanıb yazılar göndərə bilərsiniz. Chat kimi. Məsələn, mən də burada bir devrə yapmışım. Devrə də bozduk deyə bax. Redstone kapatsam da bura yanlı qalır. Niyə? Bilmirəm. Və bu niyə belə olur? Neyse. İşte bu da redstone neydi? Redstone'la birleştirilen komut bloklardır ve komut bloğunu birleştirmek için redstone bağlantısına ihtiyacınız var. Burada komut bloğuna falan yazdım. Bu komut bloğunu almak için ise chat'e girip slash give ayrı et işarəsi s comand slash ok logic yazarsa əlinize komut bloğu gəlir. Komut bloğu ilə nə edə biləcəyinizi dedim. Sonraki bloğumuza geçecek. Sonraki bloğumuz yapı bloğudur. Yapı bloğuyla bir yerleri klemliyə, götürə və sair kimi şeyler edə bilərsiniz. Məsələn, yapı bloğunu alalım və bura qoyaq. Məsələn, buranı oyuncaq kimi əlimə alıb oynada bilirəm. Buradan dəngəsiz adını da boza bilir. Mən eləmirəm. Bu ne? Neyse. Aha, komutun rengi de. Aha, bir şey alma geldi yani. Bunu belə edə bilərsiniz və bunun 3 versiyası var. Bu versiyalardan biri normal komut bloğu. Belədir. Məsələn, bunlardan biri normal olan, digəri əsl blok olan və digəri isə yüklədir. Yükləyə basdıqda belə dəyişir. Bir də köşə var. Köşə ilə işlədə bilmirəm. Köşədə belə olur. 3 fərqli belə versiyası var. Və bununla da belə sizə söylədiyim kimi onu alıb klemləyə bilərsiniz. İstədiyiniz kimi sağa sola çöndərə, içinə baxa bilərsiniz məsələn. İçində buradan baxanda redstone bloğu var. Keçək 3-cü bloğumuza. 3-cü bloğumuz nədir bunun adı? Neydi bunun adı? İzin ver bloğu. İzin ver bloğunu almaq üçün bura chat'e girdik və slash give ayrı et işarəsi s ayrı dent yazırıq. Yo, allow yazırıq və izin ver bloğu əlimizə gəlir. Bu blokla nə edə bilərik deyilsə, bura izin ver bloklarından düzmüşəm. İzin ver blokları sayəsində bir yer istədiyiniz qədər izləyici mod neydi? Macera modunda üzərinə blok qoya bilirsiniz. Məsələn, macera moduna keçək. Macera modunda gördüyünüz kimi heç bir yerə blok qoya bilmirik. Burada qoya bilmirik. Amma izin ver bloğunun üzərinə rahatlıqla blok qoya bilirik. Hadi hemen de bakayım. Bilirəm bunlar niyə qoyma olmur. Və rahatlıqla blok qoya bilirik. Bu da gözəl bir şeydir. Bildiyiniz kimi izləyici mod neydi?
Manzara modunda heç bir şey blok qura bilmirsiniz və blok qoya bilmirsiniz. Amma bunun sayəsində artıq istədiyiniz yerə blok qoya bilirsiniz. Keçək dördüncü blokda. Dördüncü bloğumuza. Dördüncü bloğumuz ise neydi onun adı? Reddet bloğudur. Reddet bloğunu almak için Reddet Edition 2 yadıma düşdü. Reddet bloğunu almak için ise slash gv kaçsəmişəm biraz. @ s neydi bloğun adı? Dent yok. Deni bloğu. Reddet bloğu. Reddet bloğunda ise Reddet bloğunun üzerine ise heç bir şekilde blok koya bilmirik. Mesela düzüm bunlardan. Reddet bloğu hayatta kalmada belə blok koya bilmirik. Yaratsın hayatta kalma. Hayatta kalmada belə bu reddet bloğunun üzerine şey koya bilmirik. Blok koya bilmirik. Reddet bloğunun üzerine hayatta kalmaya keçsək belə heç vaxt bunun üzerine blok koya bilmirik. Mob da koymaq olur. Neyse bu da belə bloğudur. Keçək 5-ci bloğumuza. 5-ci bloğumuz isə blokda oxuyuyorum 5-cisi. 5-ci bloğumuz isə yapı şey nə deyirlər buna? Yapı bloğu neydi bu? Yapı bloğu. Yapı yok. Yapı boşluğu. Yapı boşluğunu almak için sete girip /give @ s ayrı s ayrı /give s ayrı sonra str u c uk sıcır sıcıt ur ayrı void yazırıq. Void yazdıktan sonra elimizde yapı boşluğu gelir. Yapı boşluğunu aldığım kimi gördüğünüz kimi burada bir blok əmələ gəlir. Yapı boşluğu ilə nə edə bilərik desənizsə, yapı boşluğunu belə düzürük və heç vaxt yapı boşluğunun üzerine belə heç vaxt yapı boşluğunun üzerine blok koymaq olur. Hayatta kalmada da yaratıcıdır. Mesela bloğu elimizden koyan kimi blok görünmezleşir. Bak. Gördünüz? Olmur. Qəribə səslər çıxar bizə. Keçək 3-cü bloğumuza. 3-cü bloğumuz bariyer bloğudur. Bunu çox insan bilir. Bu bariyer bloğunu almaq üçün isə /give s bariyer yazırıq və blok əlimizə gəlir. Bariyer bloğu. Bariyer bloğunu əlimə aldığım kimi görürsünüz burada yapı bloğu, burada da bariyer bloğu durur. Bariyer bloğuyla nə edə bilirik desənizsə də, bariyer bloğuyla belə yerə düzürük və onun içərisindən heç vaxt nə blok qoya bilirik, nə də içindən keçə bilirik. Məsələn. Bax. Gördüyünüz kimi gedə bilmirəm. Gördüyünüz kimi gedə bilmirəm. Bu da bu işe yarayıcıdır. Ve bunu hayatta kalma modunda heç vaxt qırma olmur. Ancaq yaratıcı modda. Yaratıcı modda olur. Neyse qalanlarını qılqıram. Ya da qalsın heç nə. Bu da bu işe yarayır. Başka hansı blok kaldı? Üçüncü ve ne olduğunu bilmediğim o şeye geldik. Yumurtaya. Bunu almak için ise /give ayrı /give s
spawn ayrı edge yazırıq və blok neydi? İtem əlimizə gəlir və bununla heç bir şey edəmir. Heç bir şey spam etmək olmur bununla. Yəni o da pis oldu ki, heç bir şey spam etmək olmur. Sadəcə gərəksiz bir əşyadır. Adı da çox qəribədir. Item spawn edge name. Heç nə. Bu da belə idi. Yəni heç bir şey yaramır. Yəni gərəksiz bir şeydir. Heç bir şey yaramır. İnşallah. Keçək 9-cu və son bloğumuza. Bu ışıq bloğudur. Işıq bloğunu almaq üçün slash give ayrı et işarəsi s l i c h t altdan xət blok yazırıq və item əlimizə gəlir. Işıq bloğuyla nə edə biləcəyimizi deyirsinizsə də bir dəqiqə havanı gecə yapım. Havanı gecə yaptım və gecə vaxtı bu bloğu qoyduqda heç bir işıq yaymır. Bu blokdan 15 ədəd birincisi bu sıfırdır. 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 dənə gücü var. Məsələn bu sıfırdır. 1 2 3 4 5 6 7 8 bu da 9 neyse. Evet 9 10 12 13 14 ve 10 15 bir dakika 12 13 14 15 14 13 12 11 10 dakika. Neyse, belə bir şeylərdir. Bunlar belə sırayla getdikcə güclənir. Bunlar sırayla düzdükdə belə bir şey alınır. Və bunu edikdə belə bir şey qalır. Görünməz olur bloklar, amma ələ aldıqda gəlir. Tik. Neyse. Bugünlük videomuz bu kadar idi. Artık aktif olarak video atacağım. Aşağıdan like atıp abone olmayı unutmayın. Görüşene kadar bay bay.